Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Narkotacirlər müştərilərinin artması üçün bütün çirkin üsullara əl atır, narkotikin təsiri barədə əfsanələr uydururlar. Sıradakı sujetdə insanları aldadıb onları narkotikdən istifadəyə meyilləndirən miflərdən danışacağıq. Bugün narkotik maddələrin adları hər kəsə məlumdur. Ondan istifadə edənlər bilmir ki, dırnaqarası cənnət paketində və ya kağız bükümündə əslində onları cəhənnəm gözləyir. Ora düşmək asandan asandır. Bu cəhənnəmə insanlar adətən tanışları tərəfindən dəvət edilirlər. De görsən, quru qonda olur. De görsən ki, istifadə edən olur. Özünün imkanı olmur almağa, istəyir ki, kimisə cəlb eləsin. O geçsin, onu götürsün məsələn. Bir gün, iki gün havayı verir. Üçüncü gün deyir, məndə də yoxdur, pul lazımdır almağa. Çünkü cavanlar məcbur olur, düşürlər pis yollara. O heç kim, heç kim məcbur olur. İnsan özündən asılıdır hər bir şey. Mühitdən, yəni ortamdan, qoşuldum ortamlara bir dəfə, iki dəfə tadına baxdım. Dedim, bundan oynası yoxdur da, ən gözəl həyat budur ama... Ammasını biləndə artıq gec olub. Uyuşturucu maddələrdən istifadəyə çətinliyi olan şəxslər daha asan cəlb edilir. Problemi olan şəxsə bir dəfə yoxla, psixoloji vəziyyətin düzələcək kimi təklif edilir. Narkotik maddələr barədə olan əfsanələrə inananlar ondan qorxmadan istifadə etməyə başlayır. Dilə və qana dəyəndən sonra artıq iş işdən keçir. Narkotik maddələr və onlardan istifadə barədə olan miflər. Birinci mif. Narkotikdən bir dəfə istifadə asılılıq yaratmır. Yalandır. 10 il bundan qabaq olub. 10 ildir mən narkotik istifadə edirəm. Yox deməyi bacarmayıb narkotiki qəbul edən şəxs fikirləşir ki, hər şey yaxşı olacaq, gülməli və problemsiz. Artıq bir neçə gün sonra bu cənnət cəhənnəmə çevrilir. Jargonda desək, lomkalar başlayır, ağrılar. Yaşadığın hər gün sənin üçün cəhənnəm olur. Problemdən qaçmaq üçün ağ ölümdən istifadəyə başlayan yağışdan çıxıb yağmura düşür. Mif 2. Yüngül narkotik vasitələr zərərsizdir və istədiyin vaxt imtina edə bilərsən. Yalandır. Əsasən gənclərin toplandığı əyləncə məclislərində enerji üçün istifadə edildiyi deyilir. Lakin bu daha təhlükəlidir. Birbaşa ürəyə, ürək həddindən artıq yükləndiyindən dözməyə də bilər. Sadəcə dayanar. Narkomaniyadan əziyyət çəkənlər barədə internetdə çoxsaylı videolara rast gəlmək olur. Satılmalı olan hər şeyi satıb narkotika verəndən sonra artıq başlanılır cinayət hadisələrinin törədilməsinə. Oğurluq, quldurluq, soyğunçuluq. İnanasən ki, ya, mən qanıma vurduğum pula 3-4 dənə samurotun pulunu vurmuşam. Gündə 200 manat. Bahalı qanı deyəm məndə. Doğrudan deyil. Narkotikanın axırı cinayətlə bitir. Narkotikanın axırı gəlib düşürsən zindana, zindan həyatı yaşayırsan. Bura türmə deyil, qardaşım, bura diri qəbir sandığıdır. Diriykən ölürük biz. Yox demə bacarığınızı inkişaf etdirin. Narkotika yox deyib, onunla birgə mübarizə aparaq. Bakı Beynəlxalq Dəniz Ticarət Limanında İrandan ölkəmizə qeyri-legal yollarla göndərilən Kalaşnikov avtomatı və narkotik maddələrin keçirilməsinin qarşısı alınıb. Hadisə ilə bağlı paytaxt sakini saxlanılıb. Şübhəli şəxsin əlindəki bağlamaya baxış zamanı 1 ədəd Kalaşnikov avtomatı, 2 ədəd patron darağı, 60 ədəd patron və külli miqdarda psixotrop maddə olan metamfetamin aşkar edilib. Saxlanılan şəxs Nadir adlı İran vətəndaşı ilə əlbir olduğunu etiraf edib. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam edir. Binəqədi rayonu 8-ci mikrorayonda 2-9 mərtəbəli binanın zirzəmisini kanalizasiya suları basıb. Üfunətiyindən binaların bloklarına da girmək olmur. Sakinlər deyir ki, 20 ilə yaxındır vəziyyət bu cürdür. Ayda azı 2 dəfə kanalizasiya sularını çəkdirsələr də bir faydası olmur. İnanırsınız, belə gözəl bir həyətin elə bir padvalı, elə bir məsələn, yer, sular olur. Özü də bizdə əsas o suların yaranmasının səbəbi nədir? Binanın arxasındakı ofislər var, mağazinlər var. O mağazinlər bütün o kanalizasiya suyunu buraxırlar da padvala. Yayda inanırsan iyidən, qoxudan dayanmaq mümkün deyil.
71-ci ildən bura bina daxili forlar sakinlər tərəfindən dəyişdirilib, amma zirzəmidə heç bir iş görülməyib. Dəfələrlə müraciət eləmişik. Gəlib suyu çəkirlər, nasoslar qurulur, motorla suyu çəkirlər kənara. 10 gün keçmir, yenə borular tutulur. Üfunət iyindən qalmaq olmur. Evlərə iyi vurur. Yediyimiz yeməkdən də artıq o iyi gəlir. Siz indi gedib birazdan çəkəcəksiniz o iyi. Hayif ki, bu televiziya vasitəsilə biz insanlara çatdıra bilmirik. Ancaq çox biabırçı vəziyyətdədir. Və sonda, İmişlidə kənd sakinində məxsus heyvandarlıq təsərrüfatında yanğın baş verib. Anidən başlayan alov daha sonra küləyin təsiri ilə güclənib. Nəticədə 26 baş xırda buynuzlu, 5 baş iri buynuzlu heyvan, 70-ə yaxın ot bağlaması və tövlə yanaraq məhv olub. Təsərrüfat sahibinin sözlərinə görə hadisənin baş vermə səbəbi hələlik məlum olmasa da, yanğın zamanı ona 20 min manat civarında ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 18 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.